April ayında premium kitab xülasələri klubumuzda xülasələrini təqdim edəcəyim 3 kitab barədə ənənəvi qaydada olaraq istəyirəm az da olsa məlumat verim və haşiyəyə çıxıb bunu bildirim ki, aprel ayında bizim klubda 3 deyil 4 görüşümüz olacaq. 4-cü görüş barədə isə bir az sonra mən sizə məlumat verəcəyəm yoldaşlar. 1 kitab mən elə bir kitab seçmişəm ki, əslində bunu 2 il bundan öncə ümumi səhifədə hələ klubumuz yaranmayanda My Mentorun Instagram səhifəsində az da olsa bu kitabı xülasə eləmişəm. Bu dəfə isə dedisiniz. Mən həmişə kitablar içəşəndə cəmiyyətə baxıram, problemlərimizə baxıram, insanların ehtiyacı olduğu məsələləri analiz, təhlil edirəm və məs o problemlərin həlli istiqamətində kitablar təklif etməyə çalışıram. Və birinci kitabımızda adı bir qədər fərqli və qəribə səslənərdi. The Subtle Art of Not Giving a Fuck, yəni bizim dilimizə tərcümə edəndə vəcinə almama və ya da ki, vəcinə almamağın incə sənəti. Bu kitabın ssenarisi, mövzusu, yəni bütün digər şəxsi inkişaf mövzularından tamamilə fərqlidir. Mən yəni, bir neçə burada notlar var, onlara baxaraq sizə danışacağam dostlar. Yazar bildirir ki, biz hazırda elə bir dövrdə yaşayırıq ki, başlıca elə bax bu sosial şəbəkələr olmaq şərti ilə insanların düşüncələrinə, insanların qərarlarına müdaxilələr artıq son dərəcə çox alıb. Yəni insanlar əslində çox hallarda özlərinin qərarlarının arxasında özlərinin durmadığını bilmirlər. Və yazar deyir ki, ümumiyyətlə insan elə bir varlıqdır ki, hansısa bir hərəkəti etməmişsən öncə müttəq şəkildə onun arxasında hisslər dayandığına görə, yəni hərəkəti hərəkətə gətirəcək hisslərdir. Hərəkətin özü deyil, heç düşüncə də deyil, dostlar. Yazar isə deyir ki, bizim hisslərimizi isə biz özümüz təyin etmirik. Bizim istəyimizin nələr təyin edir? Baxdığımız verilişlər, görüşdüyümüz insanlar, sosial şəbəkədə vaxt keçirdiyimiz kontentlər və s. və s. Və orada deyir ki, diqqət eləsək bizə daima uğursuz olmaqdan qaçmaq, risk eləməkdən qaçmaq, uzun vəədədə çalışmaq Üçün bizə lazım olan iş etikasından qaçmaq, yəni hər şeyi qısa, kəsə, asan yollarla edilmək təklif edilir. Lakin bir insan əgər bir işə başladı və uğursuz oldu, o döyüqə o dışlanır, onu tənqid edirlər, sosial şəbəkədə hətta linç edirlər. Və bu gedir insanlar həmişə bəsa yollar uğur qazanmaq istəyir. Yazar isə deyir ki, bu tamamilə, yəni qeyri məhsuldardır. Bunun əvəzində isə bizə təklif etdiyi nədir? Deyir ki, birincisi, məsəl üçün, uğur qazanmaq istəsən formula bax budur. Birincisi, birong. Səfət. Səf ol. Problem yoxdur. Yəni hər şeyi düz edəcəksən deyə bir şey yoxdur. Və hətta ki bunun e, hər şey düz düz edəcəy deyə bir e, məsuliyyətin, məcburiyyətin də yoxdur sənin. İnsan həmişə ağzısa bir uğur qazananda, yəni doğrunu tapanda müttəq şəkildə onu səfirlər edər eş tapır. Yəyin ki, bu barədə mənim bir neçə dəfə dediyim cümlələri də eşitmisinizsiz ki, tez-tez məndən soruşurlar ki, Orxan müəllim bizə 10 kitab deyə bilərsiz, bizə uğur gətirəcək. Və ya hətta ki, o bir kitabs ki, məsəl üçün mən kampanda fəx kitablarla çox danışam, o onu siz necə tapdınız? Yoldaşlar, bəzən o bir kitabı tapmaq üçün 100 kitab oxuyursunuz. O bir kitabə geri çıxmaq üçün 100 kitabın içərisindən keçirsən. O yerdə səhv olmaq bu günləri problem deyil. Hə, qoymurlar bunu cəmiyyətdə sizə. Sosial şəbəkədə səhv olmaq bərabərdir ölüm, bərabərdir alçalmaq falan. Amma bu səhvdir. Yazar deyir ki, sən səhv olmağı könüllü şəkildə qəbul etməsən bəzənlar ikincisi də fail deyir. Yəni uğursuz olmaq Allah bütün bu günləre bax uğur qazanan o zirvədə olan insanlara baxsanız, zirvədə olmasının altında nə yatır? Hamısı uğursuzluqlardır. Uğursuzlar hamısı bir pilləkən rolunu oynayıb, yığıb-yığıb və sonda uğura çapır yolnaşır. Növbəti "It's all red feeling bad". Çox gözəl bir şeydir. Yəni pis hiss eləməyi qəbul eləməlisən. Pis hiss eləmək bizim həyatımızın bir parçasıdır. Yəni bax bu günlərdə insanlar fikir verir, anca özlərini yaxşı hiss etmək istəyirlər. Sosial şəbəkədə əksər vaxtda, yəni ki, vaxtlarının əksər hissəsini keçirən insanlar sizcə bunu niyə edirlər? Onlar bilirlər ki, onun üçün zərərlidir. Heç bir fayda yoxdur. Amma bilmədən şuur altı nəsa çəkir olar? Qısa müddətdə özünü yaxşı hiss etmək istəyidir bax bu. Açıq kitab oxumağa yuxu tutur 5 e, dəqiqədən sonra. Halbuki burada faydalı iş var, amma beyin istəmir. Beyin bizə tez sürətli edicilər deyələr tez bazar təcili dopamin ifraz etdirəcək aktivitələr istəyir. Bu isə yanlışdır. Biz diskomfort hiss edib onarərək məşq etməyi bacarırıq. Növbəti burda accept pain, ağrını qəbul etmək. Ha, elə bir dövrdə yaşayırıq ki, bu günləri kiçik baş ağrısına belə insanlar dözmür, o dəqiq ağrı kəsslərdən istifadə edirlər. Düzdürmü? Amma burada ağrı deyərkən yalnız fiziki deyil, həm də mənəvi ağrıdan söhbət gedir ki, Və həqiqətən uğur qazananda mən bunu şəxsən ə, öz həyatımdan bilirəm. Şəxsən öz həyatımdan bilirəm ki, insanlar bilərək də bilmərək də şuurli qeyri-şuurü fərq etməz. Daima sənə acılar yaşadırlar. Ona görə də sən bəzi hallarda acıdan qaçmaq əvəzinə necə ki bəx hisslər var deyir söz deyilir. Əksinə sən acıları qəbul edib, bunu prosesin bir tərkib hissəsi olaraq qəbul edib irəli getməsə və növbəti sonuncu həll yolu practice rejection deyir. Radd edilmədir rejection. Yəni rədd edilməyə hazır ol. Həm sənə hədməyəcək Hamı sənin istədiyin kimi olmayacaq. Hamı üzdə göründüyü kimi olmayacaq. Hamıdan hər şey gözləməyə bacarmalısan. Kitabın yazarı diqqətli olun bu arada bəzi fəlsəfə məktəblərindən istifadə edib. Stoitsizmdir, eksistensializmdir, buddizmdir və s. və bütün bunların içərisindən bu cür bax o mənəviyyat inkişaf ettirəcək prosesləri bizlərə izah edir. Möhtəşəm kitabda söznəsilməsi, inanılır ki, doğrudan da elə adından göründüyü kimi, bu kitabın xülasəsini dinləsəniz, bundan sonra sizin üçün heç nəyi vacilinizə almama fərdişiniz formalaşmış olacaq. Növbəti kitabım isə bu ay mənim üçün ən sevimli kitab olacaq, yəqin ki, bu müasir cəmiyyətimizin bəlası da deyə bilərəm. Biz tibb inkişaf edir son illərdə də uğurları da az deyil əslində, xüsusilə diaqnostika bölümüdə. Lakin çox maraqlı və paradoksal bir durum çıxır ki, Tip inchaf etdikcə xəstəliklərin sayı da də çoxalır. Dərmanların sayı çoxaldıqca xəstəliklərin, xəstələrin də sayı çoxalır. Və elə bir dövrə yetişmişik ki, insanlar bilisiniz necə çox kiçik, bayaqları dediyimizsə bir baş ağrısından, nə bilin fərqli bədən ağrısının tez ruhdan düşürlər. Tez depressiyaya düşürlər. Həkimə getməyə meyllik, qorxanlıq sanki. Özümüz özümüzü tanımaq istəmirik. Bax, mind over medicine, tərcüməsi yəni tibbdən üstün olan beynimiz jo necizə az seçib. Yəni hər şey burada idarə olunur. Ax. Burada idarə olunur o mənanədəki yoldaşlar. Baxın, fərqi yoxdur. Hətta bu günlərdə ola bilər ki, sən hansısa bədən üzvlərinin bir xəstəliyindən əziyyət çəkirsən. Yenə də sənin çıxış yolun, həll yolu beyindən başlayır, dostlar. Nə deməkdir? Yəni sən emosional cəhətdən hazırlıqlı olmasan sağalma prosesinə. Yalnız bədənvi, fiziki olaraq görsən, dərman, iynə falan filan ağrıdan qaşıma. Bu həll yolu deyil. Dostlar, hər birinizi şəxsi inkişaf mövzularında yaratdığım möhtəşəm premium kitab xülasələri platformasına dəvət edirəm. Əgər siz də bu günləri müxtəlif sahələrə aid biznes, marketinq, satış, psixologiya və digər mühüm mövzularda Dünyada ən çox satılan kitabların xülasələrini dinləmək istəyirsinizsə, bizim klubumuz məsələ sizlər üçündür. Klub çərçivəsində biz hər ay 3 və ya da ki 4 möhtəşəm kitabı sizə təqdim edəcəyik. Mən kitabları oxuyacam, hər kitab barədə 3 saat geniş təfsilatlı şəkildə o kitabı sizə xülasə eləyəcəm və yeri gəlmişkən bütün görüşlərimiz rekord olunur və siz sonradan da hətta o görüşlərə tək diqqətli, sakit şəkildə baxa bilərsiniz və daha bir əlavə təqdim edəcəyim hər kitabın 3 saatlıq xülasəsi sizlərə 15-18-20 səhifə civarında PDF şəklində də yazılı formatda Azərbaycan dilində təqdim ediləcək. Həyatınızı dəyişəcək premium kitab xülasələri klubunuzda. Hər birinizi gözləyirəm. Baxın, kitabda belə bir bölüm var. Deyir ki, bizim mind body, beyin və bədən arasında münasibəti başa düşsək və anlasaq ki, bizim emosional olaraq, ya psixoloji olaraq nə qədər güclü potensialımız var. O zaman deyir, we are in need able to promote self healing, healing var treatment indir istər deyir. Bu müalicədir. Healing isə sağalmadır. Müalicə budur. Dərmanı verdin, iynəmi verdin, vurdum, düzəldim, məsələn. Sağ ol, əslində bu bir az ruhsal prosesdir yoldaşlar. Bunun üçün də sən mütləq şəkildə beyin və bədən arasında assosiasiyanı başa düşməlisən. Onların bir-birə necə əlaqə qurduğunu başa düşməlisən. Buna holistik midisən deyir, yəni ruhsal tip. Orda elə məqamlar var ki, o, o, o müasir tibb onu zahidə bilmir. Çünki empirik deyil, gözlə görünmür, test edilə bilmir, hiss edilir. Və bu kitabda biz inşallah geniş danışacağam. İndi çox yormaq istəmirəm sizi. İnanın ki bu kitabı dinləsəniz, siz bundan sonra artıq o xəstəliklərinizə bir başqacür baxacaqsınız. E, müalicə üsulunuza bir başqacür baxacaqsınız. Mən bu tipli çox kitablar oxumuşam və həqiqətən də o biliklərin hesabında bu günlər kifayət qədər sağlam şəkildə ayaq üstə qala bilərəm və hər kisi şeylər nəmli qorxudur, nəmli hürçüdür. Tibbə də müraciət edəndə konkret nə vaxt, nə zaman, nə qədər müraciət edəcəyimi bilmirəm. Və nəhayət üçüncü kitabımız Pour Your Heart Into It, yəni fincan-fincan qruvan Starbucks. Sənəti, səltənəti və s. yəni Starbucks-ın qurulması barədə birisi Starbucks-ın qurucusu Howard Schultz, onun bir neçə kitab var, yerə gəlmişdə sizə deyim. İçərində, yəni addım-addım fincan-fincan ona görə deyir və Starbucks-ı məşhur edən onun kofe sidir gəlmişdi. Nədir? Kitabda mən geniş izah edəcəyəm, amma Starbucks da Starbucks olması üçün hover shootsun, dir adal zəda qədər qurduğu strateji çox möhtəşəmdir. Mən hələ bu videonu çəkərkən çox kiçik bir hissəsini oxumuşam o kitabın. Amma inanın ki, adam o kiçik hissədə elə maneuverlar edir ki, təbii ki, bir gəlib Starbucks qormayacaq, amma müasir dünyamızda indi çərvinizdə mən bunu digər kitablar sərlə nə deyirəm ki, biz elə dördü yaşırırıq ki, əs əslində hamı sahibkardı. Aytdım da, şünki hamımız bacarığımızı satıb onun əvəzində ödəniş alırıq. Və sizlər də bu kitabda olan o strategiyaları öyrənərək, yəni bir vizyonunuzu dəyişərək, fərqi yoxdur ki Azərbaycan olsun ya, Almaniya olsun, Hollandiya olsun. Özünüz də görə bilərsiniz ki, bax bu zehniyyəti əgər özünüzə qaptdırsanız, yaxşı mənada bundan sonra artıq biznesə də fərqli baxacaqsınız, karyeranıza fərqli baxacaqsınız. İndi uzundur, mən inşallah o da xülasəsi, yəni Starbucks, yəni adı bəllidir və kitabını da yazar başqa bir adam deyil. Howard Schultzun özüdür. Adam özü yazıb. Özü şirkətdə uğurub və kitabı yazıb. İnşallah geniş onun da xülasəsini mən təqdim edəcəm. Və həyat 4-cü bonus görüşümüzsə yoldaşlar bu ay e, uzman psixoloq Günayram Muxtarova-na mənim bir xahişim oldu ki, e, psixoloji travma və onlardan qurtulma yolları barədə bizə ə, və, klub üzvlərinə bir seminar keçsin, təlim keçsin. Mən bu, bu mövzu barədə xeyli danışmışam, özünüz də bir siz zaman-zaman özünüzdə təlimlər keçmişəm, amma bir fərqli baxış bucağı da çox maraqlı olardı. Sağ olsun təklifimi qəbul etdi və sonuncu görüşümüzdə inşallah uzman psixoloqla görüşmə imkanınız olacaq. Təxminən 3 saata yaxın görüşdə həm onun nitqini dinləyəcəksiz, həmçinin də sual vermə imkanınız olacaq. Yəni travmalar, onlardan qurtulma yolları, travmaların növləri. Əminəm ki, bu gün mən bilirəm cəmiyyətimizdə bir baş belasıdır çəkilir bu psixoloji problemlər, amma bunun həll yolları var və peşəkar bir insanın dilindən də bunları eşitmək çox xoş olardı. Bu qədər yoldaşlar toplandı, 4 görüş aprel ayı üçün. Qaçırmayın. Həmişə olduğu kimi cəmi cümlətə 25 AZN ödəniş edərək klubumuza üzv ola bilərsiniz və bu cür möhtəşəm kontentlərdən faydalanıb bilərsiniz yoldaşlar. Özünüzə yaxşı baxın. İnşallah hər birinizi premium kitab xülasələri klubunda görmək ümid edirəm. Sağ olun.